Bildiyimiz kimi tarixdə Quranın bəhs etdiyi zalım bir hökmdar vardı. Bu zalım hökmdar Firon idi və o insanlara belə deyirdi: Ənə rabbukumul ə'lə. Sizin ən ucə Rəbbiniz mənəm. İnsan olaraq təxmin edə bilərsiniz ki, bir insan irəli çıxıb ilah olduğunu iddia edirsə, bu insanların ağlında bəzi tərəddüdlü suallar doğuracaq. Çünki o da sizin kimi danışır, sizin kimi gəzir, sizin kimi ehtiyaclarını ödəyir. Beləcə onun ilah olması mümkün deyildir. İnsan ağlı çox asanlıqla bunu inkar edəcəkdir. Firon isə bunu anlayırdı və insanları asanlıqla inandıra bilməyəcəyinin fərqinə varmışdı. Beləcə Firon insanların düşüncələrini idarə etmək üçün sehirbazları vəzifələndirir. Sehirbazlar öz alətləri, sehirləri və hilələri ilə insanları Fironun böyük ilah olduğuna inandırırdılar. Əsrlər öncə insan övladı düşüncənin idarə olunmasının necə önəmli olduğunu anladı. Yaxın illərə qədər sehirbazlıq və hilə hələ də olduğu kimi qalsa da, düşüncənin idarə olunması dəyişmişdir. Bu gün isə bu hilələr artıq televiziya, media və internetlə əhatələnib. Artıq onlar düşüncələr idarə edirlər. İplərə bənzəyən ilanlar və ilanlara bənzəyən iplər düzəldirlər. Fironun zamanında Musa aleyhissələm haqqı və doğrunu gətirdiyində haqq batil üzərində qələbə çaldı. Allah Təala da belə buyurur: De, haqq gəldi, batil yox oldu. Həqiqətən batil puçluğa məhkumdur. Və günümüzdə bizə azadlıq verə biləcək tək şey haqqdır. Müdrik bir ifadədə söylənildiyi kimi, sən haqqı axtar, o sənə azadlığı qazandıracaq. Bugün elə bir zamandır ki, cəmiyyətdə İslam haqqında çox yanlış fikirlər və düşüncələr formalaşıb. Düşünün ki, birinin Suzuki markalı maşını var. Suzuki nisbətən ucuz markadır. Bundan daha yaxşı Mercedes ola bilərdi məsələn. Və siz Suzuki markasının nişanını maşınınızdan çıxarıb yerinə Mercedes markasının nişanını qoyursunuz. Ancaq bu, Mercedes üçün böyük haqsızlıq olardı. Çünki maşınınız əslində Suzuki-dir, zəifdir. Eləcə də eyni hadisə bugün İslamın başına gətirilib. Toplumda İslam adına çıxış edən, amma gerçəkdə İslamdan, şərqin qərbdən, Suzuki-nin Mercedes-dən uzaq olduğu qədər uzaq olan şəxslər, təşkilatlar görürsünüz. Onlar danışdıqlarını İslam, o cür İslamı da həyat tərzi kimi göstərirlər və dünya da bunu qəbul edir. Halbuki bu, Suzuki-dir, gerçək olan deyil. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.